Xalqa artisti Aygün Kazımovanın ailəsindən üzücü xəbər var. Bir az xəbər verir ki, ifaçının həbsdə olan qardaşı Kazım Kazımov ağır xəstəlikdən əziyyət çəkir. Əldə etdiyimiz məlumata görə, xərçəng xəstəliyindən əziyyət çəkən Kazım hazırda yaşaması üçün mübarizə aparır. Qeyd edək ki, Kazımov Kazım, Ələsgər oğlu, Cinayət Məcəlləsinin 178.3.2-ci və 178.2.4-cü maddələri ilə təqsirli bilinib. Bakı şəhərində kinti işləri ilə məşğul olan Kazım Kazımov vətəndaşları küllü miqdarda ziyan vurmaqda, bir mənzili bir neçə nəfərə sataraq dələduzluq əməlləri törətməkdə ittiham olunub. O, 2013-cü ildə 10 il müddətinə azadlıqdan məhrum olunub. Məsələ ilə bağlı Pendensiyonar Xidmətinin himayət ilə əlaqədar şöbəsinin rəisi Mehman Sadıqova əlaqə saxladıq. O, məhbusların yerini dəyişməsi haqqında məlumatın yayılmasını qanuna zidd olduğunu vurğulayıb.